Ölkə və dünya gündəmini Milli Media Agentliyindən izləyin. Kanala abunə olmağı unutmayın. İlk dəfə də Azərbaycan və Ermənistanın Cənubi Qafqazın gələcəyi ilə bağlı mövqeyi ortaq görünür. Rusiyanı regiona buraxmamaq, 2-ci Qarabağ müharibəsindən öncəki üstünlüyünü təmin etməyə imkan verməmək. 200-dən artıqdır bu coğrafiyada baş verən bütün müharibələrin, qırğınların izi Moskvaya gedib çıxır. Yenidən bölgəyə girməyə çalışan Rusiya yenə ən yaxşı bildiyi yoldan toqquşma, münaqişə, müharibə taktikasından hərəkət etmək niyyətindədir. Ermənistanda revanşistlərin dəstəklənməsi bunu aydın göstərir. Lakin ilk dəfədir Azərbaycan və Ermənistanın maraqları üst-üstə düşdüyü üçün Rusiya regional dirənişlə üzləşib. Daha öncə də yazmışdıq. Yekaterinburqda Azərbaycanlılara qarşı törədilən zorakılığın siyasi hədəfləri bura çıxır. Rusiya regionda olmalıdır, amma qonşuluq münasibətləri çərçivəsində. Azərbaycan-Rusiya münasibətləri də imperativ direktivlərin olmadığı çərçivədə davam etməlidir. Güc balansında Türkiyə faktoru həlledici ola bilər. Təkcə Azərbaycan üçün yox, Ermənistan və Gürcüstan üçün də. Əks təqdirdə 200-dən sonra böyük ölçüdə həll olunan problemlər, qarşıdurma və münaqişə riski davam edəcək. Buna nail olmaq nə qədər mümkün olacaq? Açıq sualdır. Lakin Bakı və İrəvanda Moskvaya qarşı paralel şəkildə aparılan müqavimətin tarixi əhəmiyyəti var. Kanala abunə olmağı unutmayın.